Xəbər verdiyimiz kimi, iyulun 31-i və avqustun 1-i Azərbaycanda Qurban bayramı günləridir. Qurban bayramında karantin rejimində yumşalma və ya insanların rayonlara gediş-gəlişinə icazə verilə bilərmi? Deputat Aydın Hüseynov bildirib ki, karantin rejiminin yumşaldılması və ya sərtləşdirilməsi ilə bağlı bütün səlahiyyət Nazirlər Kabineti yanında Operativ Gərarcanın səlahiyyətindədir. Bilirsiniz ki, hazırda 14 rayon və şəhərdə Sərt karantin rejimi tətbiq edilir. Son günlər tətbiq edilən sərt karantin rejiminin müsbət nəticələrini görürük. Artıq gündəlik sağalma yolxanlarından təxmini 2 dəfə çoxdur. Karantin rejimi insanların sağlamlığının qorunması və koronavirusun yayılma coğrafiyasını məhdudlaşdırmaq üçün tətbiq edilir. Biz karantin rejiminə nə qədər əməl etsək, eyni zamanda gediş-gəliş azalarsa, yolxumanın miqyası və sayı azalacaq. Mən hesab edirəm ki, biz karantin rejimində nə qədər əməl etsək, qoyulan qaydaları həyat tərzimizə çevirsək, bizim sağlamlığımızın xeyrinə ola bilər. Bu gün sağlamlığımızın qorunması daha çox vacibdir. Bu sadəcə müvəqqəti çətinlikdir. Bu il insanlarımız Qurban bayramını evlərində ailələri ilə birlikdə yüksək səviyyədə keçirə bilər.